Dekabrın 3-də Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva Ağdam rayonuna gəldilər. Dövlət başçısı və xanımı xalqımızın ümummilli lideri Heydər Əliyevin yeni ucaldılmış abidəsini ziyarət etdilər. Ağdam rayon icra hakimiyyətinin başçısı Raqub Məmmədov dövlət başçısına son vaxtlarda rayonda görülən işlər, həyata keçirilən layihələr barədə məlumat verdi. Bildirildi ki, Ağdam rayonunda da geniş bərpa və yenidən qurma işləri davam etdirilir. Sosial təyinatlı layihələrin icrası diqqət mərkəzində saxlanılır. Bu məqsədlə yol infrastrukturunun yaradılması ilə bağlı tədbirlər görülür. Bundan əlavə rayonun müxtəlif kəndlərində həm məktəb, həm də uşaq bağçalarının tikintisi və yenidən qurulması həyata keçirilir. Dövlət başçısına gələcəkdə Ağdamda inşası nəzərdə tutulan istehsal təyinatlı müəssisələr barədə də məlumat verildi. Sonra Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva Ağdamda Heydər Əliyev mərkəzinin açılışında iştirak etdilər. Dövlət başçısına məlumat verildi ki, ümumi sahəsi 1900 kvadrat metr olan mərkəzin tikintisi yüksək səviyyədə həyata keçirilib. Ümummilli liderin xatirəsinin əbədləşdirilməsi baxımından böyük əhəmiyyəti olan mərkəzdə Ulu Öndərin həyatının və çoxşaxəli dövlətçilik fəaliyyətinin müxtəlif dövrlərini əks etdirən materiallar nümayiş etdirilir. Bundan əlavə, dahi şəxsiyyətin hakimiyyətdə olduğu illərdə bölgələrimizə, o cümlədən Ağdama səfərləri zamanı çəkilən fotolar da maraq doğurur. Heydər Əliyev mərkəzində müxtəlif tədbirlərin keçirilməsi üçün 130 nəfərlik iclas zalı da var. Bundan əlavə, mərkəzdə 3D kinozal, 20 nəfərlik konferans zalı, rəsim, xalçaçılıq və rəqs studiyaları, kompüter kursları, internet klub, elektron kitabxana, kompüterlər və ən müasir avadanlıqla təchiz olunan xidməti otaqlar fəaliyyət göstərəcək. Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva Ağdamda Bayraq Muzeyinin açılışında da iştirak etdilər. Rayonun daxili imkanları hesabına həyata keçirilən layihə çərçivəsində ümumi sahəsi 300 kvadrat metr olan bina tikilib. Zəruri infrastrukturla təchiz olunan muzeydə 146 eksponatın sərgilənməsi üçün hər cür şərait yaradılıb. Bayraq muzeyində tariximizin müxtəlif dövrlərinə aid eksponatlar, qədim Azərbaycan dövlətlərinin bayraqları, xəritələr, konstitusiyalar, orden və medallar, bir sözlə müxtəlif dövlət rəmzləri qorunur. Burada müstəqillik dövrümüzün tarixi hadisələrinə də geniş yer verilib. Ağdama səfəri çərçivəsində Prezident İlham Əliyev, Heydər Əliyev Fondunun təşəbbüsü və dəstəyi ilə tikiləcək Muğam Mərkəzinin təməl qoyma mərasimində də iştirak etdi. Tikintini aparacaq Azər Aqrar Tikinti Atıq Səhmdar Cəmiyyətinin Müşahidə Şurasının sədri Ağalar Vəliyev bildirdi ki, Ağdam rayon icra hakimiyyəti tərəfindən Xındırıstan Quzanlı avtomobil yolunun kənarında böyük sahə ayrılıb. Mərkəzin binasının ümumi sahəsi 1800 kvadrat metr, ümumi daxili sahəsi isə 1579 kvadrat metr olacaq. Burada 328 nəfərlik zal, foyə, qaleriya, dekorasiya, qrim, gözləmə və dərs otaqları yerləşəcək. Muğamın təbliğinə və onun yaşadılmasına xidmət edəcək bu mühüm layihə ölkəmizdə musiqi mədəniyyətinin inkişafında müstəsna əhəmiyyəti ilə seçiləcək. Ağdama səfəri çərçivəsində Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva rayonun Mahrızlı kəndinə gələrək aprel ayında baş verən hərbi əməliyyatlar nəticəsində Ermənistan silahlı qüvvələri tərəfindən dağıdılan və sonradan yenidən tikilən evlərdə yaradılan şəraitlə yerindəcə tanış oldular. Qeyd edək ki, hərbi əməliyyatlar zamanı Ağdam rayonunda ümumilikdə 743 ev dağıdılıb. Erməni silahlı qüvvələrinin Ağdam və Tərtər rayonlarını intensiv atəşə tutması nəticəsində mülki əhaliyə dəymiş ziyanın aradan qaldırılması ilə bağlı tədbirlər haqqında dövlət başçısının müvafiq sərəncamına və Prezidentin ehtiyat fondundan ayrılan vəsait hesabına görülən tədbirlər nəticəsində 5-i 3 otaqlı, 3-ü 4 otaqlı olmaqla 8 ev yenidən tikilib, 15 ev tamamilə bərpa olunub, 27 ev əsaslı təmir edilib, 693 evdə cari təmir işləri görülüb. Bundan əlavə bir məktəb və iki uşaq bağçasında əsaslı təmir işləri həyata keçirilib. Sonra Prezident İlham Əliyev Ağdam rayon ictimaiyyətinin nümayəndələri ilə görüşdü. Aprel döyüşləri zamanı dağılan evlərin qısa vaxtda tikildiyini deyən dövlət başçısı bildirdi ki, bizim siyasətimizin məqsədində Azərbaycan vətəndaşı dayanır və dövlət həmişə öz vətəndaşını qoruyur, onların problemlərini həll etməyə çalışır. Aprel döyüşləri bizim böyük tarixi qələbəmizdir, deyən Prezident İlham Əliyev hərbi əməliyyatlar zamanı ordumuzun şücaətindən danışdı. Vətəndaşların isə düşmənə xalqımızın iradəsini göstərdiyini vurğuladı.
Tarixi Azərbaycan torpaqlarında qurulan Ermənistan dövlətinin indi ikinci dövlət yaratmaq fikrinə düşdüyünü deyən Prezident İlham Əliyev xalqımızın heç vaxt buna imkan verməyəcəyini bildirdi. Ağdamlıların birinci Qarabağ müharibəsində də böyük fədakarlıq göstərdiklərini, çoxlu şəhidlər verdiyini diqqətə çatdıran dövlət başçısı çıxışında son illərdə rayonda görülən işlərə də toxundu. Ağdamda sosial layihələrin icra olunduğunu, kənd təsərrüfatının inkişafı ilə bağlı tədbirlərin görüldüyünü dedi. Bunun yeni iş yerlərinin yaradılmasına ciddi təsir göstərdiyini vurguladı. 139 saylı Ağdam Köskün Məktəbinin direktoru Nəzakət Məmmədov onlara göstərilən diqqət və qayğıya görə Prezident İlham Əliyevə minnətdarlıq etdi. Sonda xatirə şəkli çəkdirildi.